kıymetli müəllimlər və əziz dinləyicilərimiz. Bu gözəl gündə hər birinizi xoş gördük. Mayıs Mirzəcanov adına Yuxarı Dəli Kənd Tam Orta Məktəbin radiosu efirdədir. Aparıcınız mən 6 sinif şagirdi Ağayeva Milanə və 8-ci sinif şagirdi Suvarlı Məhəmməddir. Bugünkü mövzumuzu doğma dilim, ana dilim haqqında olacaqdır. Fevralın 21-i bütün dünyada Beynəlxalq Ana Dili Günü kimi qeyd olunur. 1999-cu ilin noyabrında Bangladeş səfirinin təşəbbüsü ilə UNESCO tərəfindən fevralın 21-i Beynəlxalq Ana Dili Günü elan edilib. Beynəlxalq Ana Dili Günü 1952-ci il fevralın 21-ində Bangladeşin Bengal şəhərində öz ana dilinin rəsmi dil olması uğrunda mübarizə aparan 4 tələbənin öldürülməsi hadisəsini bir daha insanların xatirəsində canlandırır. Dil hər bir millətin maddi və mədəni irsini qoruyan və inkişaf etdirən ən mühim və ən güclü vasitədir. Hər bir insan öz ana dilini yaxşı bilməli, bu onu qorumalıdır. Ana dili insanın mənəvi aləminin zənginləşməsində, dünya görüşünün genişlənməsində, mükəmməl təhsil almasında, öz soydaşları ilə ünsiyyət bulmasında mühim rol oynayır. Ana dili millətin özünə məxsusluğunu qorumaqla yanaşı, tərcümə vasitəsilə başqa xalqların mədəni irsi ilə tanış olmağa, onlarla ünsiyyət qurmağa imkan yaradır. Millətin dilinin dövlət dili statusuna yüksəlməsi tarixi hadisə, milli dövlətçilik tarixinin qızıl səhifəsidir. Bu məqam millətin millət olaraq təsdiqidir. Çünki dilin dövlət dili statusuna yüksəlməsi, millətin öz tarixinə sahibliyinin, dövlət qurmaq və qorumaq qüdrətinin, eyni zamanda dilinin zənginliyinin sübutudur. Bu mənada dilin dövlət dili statusu qazanması həqiqətən qürur gətirən tarixi hadisədir. Azərbaycan dili bu tarixi hadisəni yaşamışdır. 2002-ci il sentyabrın 30-unda Azərbaycan Respublikasının dövlət dili haqqında qanunun qəbul edilməsi, Azərbaycan dilinin dövlət dili kimi işlədilməsi, onun tətbiqi, qorunması və inkişaf etdirilməsi, dünya azərbaycanlılarının Azərbaycan dili ilə bağlı milli, mədəni, özünü müdafiə ehtiyaclarının ödənilməsi istiqamətində daha bir addım olmuşdur. Bu sənə, ümumili lider Heydər Əliyevin xalqımıza və onun dilinə tükənməz məhəbbətinin, qayğısının parlaq nümunələrindən biridir. Hazırda bu ənənələri Prezident İlham Əliyev uğurla davam etdirməkdədir. Dövlətimizin başçısının Azərbaycan dilinə latın qrafikası ilə kütləvi nəşrlərinin həyata keçirilməsi haqqında 2004-cü il 12 yanvar tarixli sənəncamı və bu istiqamətdə görülən digər işlər dilimizin inkişafına böyük qayğının təzahürüdür. Dünyada məhv olmaq təhlükəsi ilə üzləşən dillərin qorunması məqsədi ilə hər il keçirilən Beynəlxalq Ana Dili Günü hər kəsə öz doğma dilinin varlığını hiss etmək, onunla qürur duymaq millətin simasını təcərrəndirən amillərdən biri, bəlkə də birincisidir. O, hər hansı bir xalqın varlığının təzahürü, onun milli sərvəti, qan yaddaşıdır. Xalqın taleyi, onun mənliyi, mənəviyyatı və mədəniyyəti olan dil, cəmiyyətin təşkili, təşəkkülü və inkişafı ilə birlikə yaranır. Tərəqqi edir. Millətin dilinin dövlət dili statusuna yüksəlməsi isə tarixi hadisə, milli dövlətçilik, tarixin qızıl səhifəsidir. Bu məqam millətin millət olaraq təsdiqidir. İndi isə gəlin məktəbli dostum Suvarlı Məhəmmədi də biraz dinləyək. Dünyada məhv olmaq təhlükəsi ilə üzləşən dillərin qorunması məqsədi ilə hər ilə keçirilən Beynəlxalq Ana Dili Günü hər kəsi öz doğma dilinin varlığını hiss etmək, onunla qürur duymaq, inkişafı etdirmək hüququ olduğunu bir daha xatırladır. Dil və hər bir millətin maddi və mənəvi irsini qoruyan və inkişaf etdirən ən mühüm və ən güclü vasitədir. Ana dilin insan mənəvi aləmin zənginləşməsində mükəmməl təsir olmasında, öz soydaşları ilə ünsiyyət qurmasında mühüm rol oynayır. Bu bir həqiqətdir ki, hər bir dil özündə bir tarix yaşadır. Doğma Azərbaycan dili də bizim keçmişimiz, bugünümüz və sabahımızdır. Bütün dünya dövlətlərimizdən olduğu kimi 20 fevral Beynəlxalq Ana Dili Günü kimi ölkəmizdə də qeyd olunur. Aqillər deyir ki, xalqın, millətin nəyini əlindən alırsansa al, o yaşayacaqdır. Dilini əlindən alsan, o milli varlığını itirər, yox olar. Bu tarixin ortaya qoyduğu bir həqiqətdir. Dil millətin
millətin mənəviyyat bayrağı, milli mənlik və qürurudur. Dil yoxdursa, xalq da yoxdur. Ümumili lider Heydər Əliyev demişdir ki, dilimiz çox zəngin və ahəngdar bir dildir. Dərin tarixi kökləri vardır. Şəxsən mən öz ana dilimi çox sevir və bu dildə danışmağımla fəxr edirəm. Tarixi mirindiklərin sınavından, hakim yerimlərin işğalından, yadelli təcavüzlərin təzliqindən, yabancı dəvlərin axınından, müxtəlif dillərin təsirindən qalib çıxan, bugünümüzə qədər saflığını, zənginliyini, təmizliyini qoruyaraq gələn dilimiz Azərbaycan dili haqqında düşünərkən, bu dil haqqında əlimə qələm alıb yazmaq istəyərkən, gözlərimin önündə Dədə Qorqud, Nəsimi, Füzuli, Şah İsmail Xətai, Molla Pənah Vaqif, Həsən bəy Zərdabi, Mirzə Fətəli Axundzadə, Üzeyir bəy Hacıbəyli, Cəlil Məhməd Quluzadə, Mirzə Ələkbər Sabir, Cəfər Cabbarlı, Mikail Müşvi, Hüseyin Cavid, Aşıq Ələsgər, Şəhriyar canlanır. Bunlar Azərbaycan söz sənətinin, Azərbaycan təfəkkür dünyasının, Azərbaycan dil xəzinəsinin, Azərbaycan ictimai siyasi fikrinin təməl daşları, bünövrəsi və ən dəyərli inciləridir. Çünki məhz onların sayəsində anamız Azərbaycan dili adlı cənnət vətənimizin doğma dili olan Azərbaycan dili əsərlərinin və kəşməkeşlərinin alnı açıb üzağı çıxaraq mükəmməl, şirin, axıcı, işlək və zəngin bir dilə çevrilmişdir. Məşhurların dil haqqında dedikləri: Nə olur olsun, doğma dil doğmalığında qalır. Ürəkdən danışmaq istəsən, ağlına bir fransız sözü gəlməz. Əgər seçilmək istəyirsənsə, bu başqa məsələ. Tolstoy. Bir xalqın xarakterini bilmək istəyirsənsə, əvvəlcə onun dilini öyrən. Pifaqor. Ən mükəmməl dil o dildir ki, onun vasitəsilə az sözlə böyük məna ifadə edə biləsən. Boğaz. Gözəl dil hətta ən sarsaq fikrə də ləyaqət donu geyindirir. Şübəbəy. Dilini bilmədiyin adamın nə vaxt sustuğunu da bilməzsən. Ney? Ana dilim. Səndədir xalqın əqli, hükməti. Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış. Yürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu bir tarixi varaqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım sanımsan, namusum, vicdanımsan. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlərimiz tək, qoruyub nəsillərə biz də hədiyə verək. Ey öz doğma dilində danışmağı ar bilən ədavazlar, qəlbinizə oxşamır qoşmalar, telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun. Əziz dinləyicilərimiz, dəyərli vaxtınızdan ayırıb bizi dinlədiyiniz üçün sizə dərin minnətdarlığımızı bildiririk. Sağ olun, özünüzə yaxşı baxın. Gələn efirlərdə görüşənə dək.